Yardımlı rayon icra hakimiyyətinin az təminatlı ailələrə yardım təşəbbüsü davam edir. Azərbaycan Prezidenti İlham Əliyevin göstərişi əsasında paytaxtda və regionlarda az təminatlı ailələrə davamlı olaraq ərzaq yardımlarının paylanması, bununla yanaşı ölkədə aparılan sosial-iqtisadi tədbirlərin həyata keçirilməsi Azərbaycan vətəndaşlarının rifahının yaxşılaşdırılmasına yönəlib. Son günlər bu proqramın icrasında faallıq nümayiş etdirən Yardımlı rayon icra hakimiyyəti bu dəfə rayonun bir çox kəndlərində yaşayan az təminatlı ailələrə bayram sovqatları paylayıb. Daim dövlətin diqqət mərkəzində olan az təminatlı ailələr onlara bu çətin gündə göstərilən qayğıya görə ölkə prezidentinə və Azərbaycanın birinci vitse prezidentinə Yardımlı rayon icra hakimiyyətinin başçısına minnətdarlıqlarını bildiriblər. Bayram münasibəti ilə sizə ərzaq yardımı gətirmişik rayon rəhbərliyi tərəfindən. Ramazan bayramımızı təbrik edirik. Rayonumuz hakimiyyət tərəfindən gətirildi hissə. Çox sağ olun. Mən də salamat. Rayon icra hakimiyyətinə, əlaqədar təşkilatlar, şəxsən yardımı cəmaət adından hamımıza təşəkkür edirik. İmkanlı adamlara köməklik edirsiniz. Güzüş çatan qədər hamıya hürmət edirsiniz. Çox sağ olun. Allah sizin də bayramınızı mübarək edir. Çox sağ olun. Bayramımızı təbrik edirik. Mən rayon başçısına öz təşəkkürümü bildirirəm. Cənab Prezident İlham Əliyevə təşəkkürlüyümü bildirirəm ki, mən qarantin dövründə gəldim rayona, şəhərə qayıtmaq mümkün olmadı, ona görə qaldım, onlar da mənə bayram hədiyyəsi verdi, çox sağ olsun. Sağ olun. Fərid tərəfindən sizə bayramla alaqədar ərzaq gətirmişik. Bildiriyəm. Çox sağ olun. İlham Əliyevə. Bayramınızı təbrik edirik. Onların da uğurlu olsun bu rəhbərliyi. Çox sağ olun xala. Prezidentimizin işi avandı olsun. Bu bəla bizim üstümüzdən götürür. Amin, amin. Balalarımız şad günlər. Amin, ay xala. Çox sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Mən sizə ərzaq yardımı gətirmişəm bayram münasibətilə. Salamat olun. Həmişə bayram eləyəsiniz. Mən də sizi təbrik edirəm. Çox sağ olun. Azar olun. Can sağlığı ilə istifadə edirsiniz. Siz də can sağlığı ilə işləyirsiniz. Həmişə yardım paylayırsınız. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirik sizə. Bu da rayon rəhbərinin sizə göndərdiyi bayram ərzaqıdır. Sağ olsun. Sağ olsun. Siz də sağ olun. Bayram sovqatlarını çatdıran rayon icra hakimiyyətinin nümayəndələri vətəndaşlara az təminatlı ailələrin dövlətin və icra hakimiyyətinin daim diqqətində olduğunu çatdırıblar. Yardımlı rayon icra hakimiyyəti yardım aksiyasının davamlı olacağını qeyd edib. Ümid TV, Bölgə Xəbər, Yardımlı.